Sumqayıtda 12 yaşlı uşağın üzərinə şüşə düşüb. Daha dəqiq şəhərin birinci mikrorayondakı mənzillərindən birində 2012-ci il təvəllüdlü Zəhra Zaurquzu İbrahimova az yaşlı bacısı ilə evdə tək olub. Bu zaman ehtiyatsızlıqdan qapının şüşəsi qızın üzərinə düşüb və xəsarət alan Zəhra qanaxmadan ölüb. Qonşuların bildirdiyinə görə hadisə zamanı qızlar ikisi evdə, iki bacı ikisi evdə tək olub. Digər bacı qapı qonşuya köməyə getsə də, kömək istəsə də qonşu evdə olmadığından uşaqların harayına çatan olmayıb və nəticədə balaca bacı 12 yaşlı qız qanaxmadan həyatını itirib. Faktla bağlı araşdırma aparılır.